Qazaxıstan prezidenti Kasım Jomar Tokayev etirazlar başlayandan 3-cü dəfə xalqa müraciət edib. Dövlət başçısı terrorçularla danışıqlara getməyəcəyini bildirib. Tokayev Almatıya 20 min quldurun hücum etdiyini deyib. Qazaxıstan prezidenti hüquq mühafizə orqanları və orduya terrorçulara heç bir xəbərdarlıq etmədən atəş açmağı əmr verdiyini bildirib. O, terrorçuların dövlət əmlakına ciddi ziyan vurduğunu qeyd edib. Tokayev həmçinin kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına dəstəyə görə təşəkkür edib. Yeri gəlmişkən, missiya çərçivəsində Qırğızıstan və Tacikistanın parlamentləri Qazaxıstana hərbçilər yollamaq qərarını təsdiqləyib. Artıq Qazaxıstanda olan Rusiya sülh məramları isə Almatıda hava limanı nəzarətə götürüblər. Bu arada keçmiş paytaxtda vəziyyət gərgin olaraq qalır. Respublika meydanında və Prezident İqamətgahı ətrafında atışma səngimir. Bir neçə avtomobilin atəşə tutulduğu, nəticədə həlak olanların olduğu bildirilir. Şəhərdə telekanal binaları da hücuma məruz qalıb. Mir Teleradio kampaniyasının binasına od vurulub. Silahlıların dövlət nişanı olmayan avtomobillərdə hərəkət etdiyi bildirilir. Qadağalara gəlincə, şəhərdə hava limanının fəaliyyətində qoyulan məhdudiyyətlərin müddəti uzadılıb. Bundan əlavə, ölkədəki bütün xidmət mərkəzləri yanvarın 10-una qədər bağlı qalacaq. Dəmir yol nəqliyyatının hərəkəti isə bərpa edilib. Son məlumatlara görə, ixtişaşlarla əlaqədar 26 nəfər zərərsizləşdirilib, 18 silahlı etirazçı yaralanıb, 3000-dən çox insan saxlanılıb. Daxili İşlər Nazirliyi 18 asayiş keçiricisinin həlak olduğu, 748 polis və hərbiçinin xəsarət aldığı barədə məlumat yayıb. Qazaxıstan hökuməti Respublika ərazisində kritik terror təhlükəsi səviyyəsi elan edib. Ölkənin bütün regionlarında antiterror əməliyyat rejimi tətbiq olunub. Xavər Əliyeva, İlkin Cəlilzadə, ASTV Xəbər.